Səs Media Qrupunun təşəbbüsü ilə Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə və Milli Qurtuluş gününün 30 illiyinə həsr olunan kütləvi informasiya vasitələri komandaları arasında baş tutacaq futzal üzrə Xatirə Kuboku turnirinin püşkatma mərasimi keçirilib. Tədbirdə turnirdə iştirak edəcək komandaların nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü açan Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev turnirin məqsəd və əhəmiyyətindən danışıb. Tədbirə məhz uğurlar arzulayıram. Tədbirdə 16 komanda iştirak edir və 16 komandanın iştirakı ilə indi püş atılacaq kim hansı qrupa və hansı komandalardan söz edir. Çalışacaq ki, burada kənar jurnalistlərdən ibarət olsun. Ona görə ki, bu jurnalistlərin turniridir və jurnalistlərdə güclilik yox, yaxşı görə jurnalistlərdə bir fiziki sağlamlıq nəhirdədir. Mən elə isə belə edirəm ki, maşallah, hamımız əgər fiziki sağlam olmasaydı, bu qədər yaradıcılıq nümunələri ortaya qoya bilməzdik. Bugün bizim bayramımızdır, bugün Cənab Prezidenti olanlarımızın ad günü eyni zamanda Azərbaycan xalqının bayramıdır. Yenə deyirəm, o fiziki zəhətdən bizim yanımızda olmasa da, yəni bizim Azərbaycan xalqının ürəyində həmişə olacaq, Azərbaycan dövlətçiliyində həmişə yaşayacaq. Qeyd edək ki, turnir mayın 13-də start götürəcək və 13 iyun tarixində keçiriləcək final oyunu ilə başa çatacaq. Mükafatların təqdim edilmə mərasimi isə iyunun 15-də Milli Qurtuluş günündə Səs Media qrupunun redaksiyasında keçiriləcək. Qrup oyunları eləcə də 4-1, 2-1 mərhələ, həmçinin final oyunları həftənin şənbə və bazar günlərində təşkil olunacaq. 16 Kiv komandası 4 yarım qrupda bir dövrədən ibarət olan dairəvi sistem üzrə yarışacaq. Yarım qruplardakı ilk 2 yeri tutan komandalar turnirin təqviminə uyğun olaraq 2-ci mərhələdə yarışları davam etdirirlər. Yarışlarda 1-2 və 3-cü yeri tutacaq komandalara xatirə hədiyyələri təqdim ediləcək. Bundan əlavə turnirin ən yaxşı oyunçusu, qapçısı, müdafiəçisi, ən sərras oyunçusu və ən intizamlı komandasına xüsusi hədiyyələr təqdim olunacaq.